sirləri açıb töksən səni, yəni ki, o məsələ. Yaxşı olsan, yenə sənin üçün yaxşıdır. Vətəndaşlar çox aqressivdir, ona görə çətindir. Jurnalistlər, məsəl üçün, bir informasiyanı əldə etmək üçün çox çətinliklər çəkir. Çox-çox. Hətta mən deyərdim ki, nə, indi bilmirəm, bunu efirə getmək nə dərəcə düzgündür. Hətta az qalır ki, təzyiqlərə məruz qalsın. Azərbaycanda vəbşə heç jurnalist olmaq yaxşı bir iş deyildir. Yəni, Azərbaycanda jurnalistlər düzgün, yəni, iş görmürlər. Yəni, öz işlərinə görə görmürlər. Yəni, gedirlər 200 bal, 250 baldan qəbul olur universitetdə jurnalist kimi. Gəlirlər, yəni hərəsi gedirlər ağlarına nə gəlirlər onu deyirlər.